Yüngülvari bir dənə təkrar edeyim uşaqlar. Deməli, Word-ü bir neçə üsulla ilə açmaq olar. Ekranda Word düyməsinə 2 dəfə tıklamaqla, əgər iş masasında Word-ün qısa yolu varsa və yaxud da bəlkə demiş proqramlar içərisində Word-ün piktoqramı, yəni ikonu varsa üzərinə bir dəfə klikləməklə ola bilər. Aşağıda yəni burada. Əgər Start düyməsindən də çağıra bilərik Word-ü. Start düyməsindən də axtarış menüsünə tapa bilərik. Start düyməsində proqramlar yerindən şey yazılıb rus dilində, ingilis dilində all deməkdir. Buradan da Word-ü tapmaqla biz aça bilərik. Və eyni zamanda kontekst menüsündən Sazdать, yəni yeni new komandasını vurmaqla Microsoft Word-ü biz aça bilərik. Okeydir bu isə, aydın oldu yəqin ki. İndi keçdim mən Word-ü açmağıma. Word-ü açan kimi ilk dəfə bizi hansı pəncərə qarşılayır? Gəlin ona baxaq. Microsoft Word-ü açan kimi yeni bir sənəd açılır. Adını artıq 11A sinfi qoymuşam. Normalda mən başqa bir Word-ü açsam, mənə şablonlar falan göstərəcək. Bu bayaqki, bu 11A sinfi qoyduğum üçün, ad qoyduğum üçün birbaşa boş vərəq yaratdı. Amma mən start menüsündən və yaxud da hazır, məsələn, qısa yoldan Word-ü açsaydım, bu cür vəziyyət yaradacaqdı mənim üçün. Yaxşı, Microsoft Word-də bunlar nədir? Home menüsü, uşaqlar, elə bax budur. Bizim bu ekranda sağ tərəfdə gördüyümüz home menüsüdür. Burada home menüsündə yuxarı hissəsində şablonlar var. Yəni Microsoft Word üçün bizə köməklik məqsədi ilə yaradılıb. Məsələn, hansı ki şablon bəyənmədi. İndi məndə rus dilindədir. Sizdə ingilis dilindədirsə yaza bilərsiniz. Məsələn, menyular, kalendarlar və s. hazır. Burada şablonlar var. Kartoçki ilə, listovki, pisma, məktublar və s. hazırlaya bilərsiniz. Səsim bilmirəm necə gəlir. Uşaqlar, mən biraz səsim batıbdır. Bilmirəm sizə aydın gəlir ya yox. Burada da Bəli, başa düşülür. Yaxşıdır. Hə, əla. Sonra gəldi uşaqlar. Bu hissədən yenə home menüsünə daxil oluram. Burada templates elə bir bölməsidir. Templates nədir? Şablonlar deməkdir. Şablonlar bölməsindən bizə kömək edə bilir. Birinci amma boş vərəqdir. Blank document, blank, boş vərəq. İkinci isə uşaqlar, mən burada Microsoft əsaslı hesab olduğum üçün orijinaldır. O hesab olduğu üçün burada öz yaddaşında olan Word-ləri göstərir. Sonra gəldik, ən sonda isə daha sonuncu açılan belə deyək, Word proqramlarını göstərir. Ən son açılan Word proqramlarını göstərir belə. İndi gəlin uşaqlar, new komandasını göstərim. New komandasında şablonları da göstərir burada və birinci isə boş vərəqdir. Open menüsü var. Open menüsü o deməkdir ki, Open menüsündə hazır açdığınız, məsələn, köhnə bir Word-ünüz var, onu açmaq istəyirsiniz. Browse menüsündən və yaxud da this PC-dən də daxil ola bilərik. Add a place, yəni yer daxil etməklə də daxil ola bilərik. Buradan da axtarıb tapa bilərik. Browse menüsündə, yəni axtarıb tapa bilərik ki, mən hansı, deməli, Word açmaq istəyirəm. Yəni, ürək istədiyiniz bir faili seçə bilərsiniz və aça bilərsiniz. Və yaxud da ki, əgər OneDrive-ınız varsa, OneDrive ilə əlaqəlidirsə, 1 terabaytdır, səhv bilmirəmsə, bunun yaddaşı, bilmirəm tam nə qədərdir bunun yaddaşı OneDrive-da. Normalda orijinal olanda 1 terabayt verir. Mənim yadıma gəlir ki, planşetimdə orijinal Windows 1 illik lisenziya vermişlər. Bir il müddətində 1 terabayt verir. Bir ildən sonra əlimlə aldı. Düşürtdülər aşağı, bilmədim sonra nə qədər yaddaşı oldu. Open menüsündə budur. İndi gəldik account. Account menüsü nədir? Account menüsündə bizim hesabımızdır. Burada mənim hal-hazırda UTIS hesabımdır. UTIS hesabımla əlaqələndirmişəm. Ekranımın şəklini falan dəyişə bilərəm. Arxa fonu dəyişə bilərəm. Burada arxa fon. Yəni, indi məndə hal-hazırda qara fon vermişəm. Yəni, ürək istədiyiniz
seçimləri eləyə bilərsiniz və arxa fon ağ rəngdəmi olsun, məsələn qarama, fonların rənglərimi ki versəz, burada temaları seçmək olur. Yuxarıda rəngləri dəyişir. Stars məsələn verəndə ulduzlardır yuxarıda belə bir şeylər seçir. Mən normalda white-dan istifadə etmirəm, amma sizə aydınlıq olsun deyə hələlik ağ rəngdə saxlayıram uşaqlar. Hələlik ağ rəngdə, amma sonra bunu özüm üçün dəyişəcəm. Burada ofis proqramları məndə bunlar da yüklüdür. Ofis paketdə bilsizdə uşaqlar bunlar nə adlanırdı? Bunlar inteqrallaşdırılmış paketlər adlanırdı. Ofis paketləridir. Microsoft Office-ə aid olan Word, Excel, PowerPoint, Outlook, Note One, Publisher və Access proqramları var. Publisher bilirsiniz də nəşriyyat sistemlərində istifadə olunur. Sonra Outlook-da mail adresi üçün istifadə olunur. Access-də verilənlər bazası üçün istifadə olunur. Note One-da təqdimatı üçündür. OneNote. Bu xüsusi spesifik bir məqsədi, xüsusi belə məqsəd üçün istifadə olunmur. Elə bir nəsə göstəriş üçün, təqdimat üçün yaxşı maraqlıdır, amma təqdimat proqramı deyil. Təqdimat proqramı PowerPoint sayılır. Sonra məndə burada təhsil üçün aid olan Ministry of Education təhsil sisteminə aid olan hesabım var ki, bu da yəni o da UTIS-ilə bağlı bir hesab olduğu üçündür. Options menyusu. Options menyusunda burada bu sizə demək olar ki, düşmür uşaqlar. Menyudur ki, menyular burada biləsiniz ki, məsələn, dili dəyişmək, məsələn, Word-ün dilini dəyişmək istəyirsinizsə, o zaman burada language yerinə daxil olub dilini dəyişə bilərik. Azərbaycan dilində olsun, ingilis dilində, türkcə, rusca, hansı dildə istəyirsiniz. Mən ingilis dilinə üstünlüyü vermişəm, amma ürəyi istəyirsinizsə, Azərbaycan dilini eləyə bilərsiniz. Yuxarı çıxardıb eləyə də bilərsiniz. Mənə amma sərf eləmir. Niyə? Sərf eləyirik, daha doğrusu mənə də rahat olar oxumaq. Amma imtahana düşəndə ingiliscə düşür deyə, ingiliscədən öyrənməyiniz daha məqsədə uyğundur. Sonra gəldik accounts düyməsində bu arada, accounts-da, dəqiq gözləyin, accounts düyməsində, options düyməsində bir də məsələn, santimetr, millimetr, inç parametrlərini dəyişdirmək də mümkündür. Advanced hissədədir o da. Yəni, məsələn, istəyirsinizsə, tutaq ki, səhifənin qıraq parametrlərini göstərəndə adətən santimetr mən qeyd edirəm. Amma kim istəyirsə, millimetr, kim istəyirsə, inçlərini də qeyd edə bilər. Əslində, millimetr olanda daha yaxşıdır. Mən çətinlik çəkirəm ki, millimetr edeyim bunu. 200 millimetr elədik. Okey. Mən indi bundan çıxıram. Təzədən 11A sinifinə daxil oluram. Artıq new bölməsinə elə bir daxil oldum. New bölməsində belə bir menyumuz açıldı. Uşaqlar, yenə də deyirəm. Mən indi ekranı böyütməyə çalışıram. Görün, sizdə ekran böyüdü, uşaqlar. Ekran sizə böyük görsənir. Hayır. Yox. Hayır, eynidir. Fikirləşirəm necə eləyim. Böyük görsənsin sizin üçün. Gəlin bunu personalizasiya yerindən, ayarlar yerindən daha doğrusu. Bu keçən səfər miqyasını dəyişmişdik. Yadınıza gəlirsə. Personalizasiya. Ekran. Çöldən girim eləyim. Parametri ekran. Buradan biraz 175% alın görüm. Hə, 175%, 200% eləyəcəm. Menyular daha böyük görsənsin. Ekranda bayağı böyük oldu. İndi menyular siz üçün aydın görsənir. Böyük görsənir.
Yani görünür, normal görünür də. Mən görürəm. Yaxşı. Mən də telefonu yan çevirmişəm, görürəm. Deməli, əsasən uşaqlar home menyusu mütləq, home insert menyusu bizə mütləq lazımdır. Home menyusunda mübadilə büferi üçün clipboard menyusu var ki, paste düyməsi yapışdırmaqdır və bunun qısa ekran klaviaturdan qısa yol düyməsi Ctrl-V düyməsidir. Ctrl-V, Ctrl-V. Sonra burada qayıt işarəsidir ki, mən adətən uşaqlara rahat olsun deyə xırt deyirəm. Xırt, Ctrl-X. Xırt düyməsidir. Ctrl və X düymələrini bir yerdə vuranda ekranda seçdirilmiş sahəni kəsir. Məsələn, salam yazıram. Mən əgər bütün məlumatı seçib, sonra burada qayçın üstünə vursam, neyəcək kəsəcək. Mən sonra hara yapışdırsam, bu fikir versəz, paste düyməsi də aktiv oldu artıq. Və bir dəfə aktiv elədik. Sonra kopya düyməsi var. Ctrl-C düyməsidir. Bu arada Ctrl-X-da ekrandan çıxardır, ümumiyyətlə kəsir. Amma Ctrl-C-də isə kəsmir. Əlavə olaraq artırır. Yəni istəsəz sonra yapışdırma çoxlu verməklə artıra da bilərsiniz. Yəni ekrandan heç nəyi götürmür. Sonra burada şriftin üslubları var. Şriftin üslubu, ölçüsü var. Şriftin üslubu nədir uşaqlar? Şrift ümumiyyətlə biz yazı yazmaq üçün bir üslubdur. Müxtəlif üslublar var burada. Məsələn, indi mən salam sözü yazmışam bura. Salam sözünü seçirəm. İstədiyimiz bir üslubu yaza bilərəm. Ekran biraz şriftin ölçüsünü böyütmək üçün Kegel da deyirlər buna. Bu arada onu da deyim sizə. Kegel, yadınızdan çıxmasın. Mən eyni zamanda ölçünü bax buradan da dəyişə bilərəm. Böyüyə nisbətən yuxarı işarəsi var burada. Baxın, böyüdü. Kiçik işarəsi demək ki, balacalaşdırdı. Məsələn, biz şrif üzrlü sayın. Məsələn, biz burada seçib şriftləri dəyişə bilərik. Burada bu arada onu da deyim ki, burada olan bütün menyular aid olunur formata, mətnin formatlanmasına. Niyə? Bax, sırf font hissəsindən gedir söhbət, font. Font olacaq nəyə? Mətnin formatlanması deməkdir. Formatlanması nədir? Bir mətnə ki, bəzək, düzək verirsən, görünüşünü qəşəngləşdirirsən, bu olacaq mətnin formatlanması. Bir də var mətnin redaktəsi. Mətnin redaktəsi həqiqi ki, otağa qapını dökünə. Mətnin qapını ört. Ayşə. Mətnin redaktəsi deyəndə isə mətndə hansı sözü dəyişmək, hərfi böyütmək, kiçiltmək, abzas əlavə etmək, yeni sətrə düşmək, kəsmək, harasa yapışdırmaq, kopyasını çıxartmaq, nüsxəsini çıxartmaq. Aydın oldu? Bir də uşaqlar Word prosesoruna, mətn prosesoruna, mətn redaktorunun arasında fərqi izah edeyim. Siz desəz müəllimə, Word nədir? Bax, Microsoft Word mətn prosesorudur. Amma məsələn, Notepad mətn redaktorudur. Mətn redaktorunda ancaq mətn yazmaq olar və orada redaktə işləri görmək olar. Fikir verirsə, mətn redaktorudur. Ancaq redaktə işləri görür də, yəni yapışdırırsan, sonra kəsirsən, kopya edə bilərsən. Ancaq budur. Nəsə silib hansısa bir sözü yaza bilərsən, səhvini düzəldə bilərsən. Bu olur redaktə. Amma mətn prosesorunda isə biz bura obyektlər də əlavə edə bilirik. Məsələn, süni intellekt əlavə edə bilərik. Hər hansı bir Excel-nə əlaqələndirə bilərik. İnşallah Excel-i göstərəcəm. Məsələn, Paint proqramını əlaqələndirə bilərik. Yəni, bu əlaqəni yarada biliriksə, bu olacaq prosesor. Aydın oldu. Mətn prosesorunun imkanları mətn redaktorunun imkanlarından daha güclüdür. Aydın oldu uşaqlar. WordPad bu arada mətn redaktorudur. Notepad də. Amma mətn prosesoru Microsoft Word adlanacaq. Yəni adlanacaq deyim, Microsoft Word-də. Uşaqlar, gəldik şriftin üslubunu dedik. Şriftin ölçüsü, yəni Kegel-ı dedik. 48. Bu arada 72 kimi burada göstərsə də 72 kimi. Əslinə qalsa burada mən xeyli böyüdə bilirəm. Hardasa bir 400 kimi ya da 500 kimi gedir.
Dayan baxaq. Axıra kimi gedək. 500-ə kimi getməlidir. Çox böyük getdi. Məndəki versiyada deyəsən çox böyük gedir. Aslında bu qədər çıxmamalıdır. Peki 1000-ə çıxacaq. Yox uşaqlar, məndə biraz son versiyadır. 1030-a getdi çıxdı. Normalda 1030 çıxmamalıdır. Məndə 1030, çünki bəlkə də son versiyada ona görə. Amma narahat olmayın. Demək ki, sizə o sualın düşmə ehtimalı yoxdur. Ən son neçəyə kimi böyüdülür? O sual düşməyəcək, çünki yeni versiyalarda artıq fikir verdiniz 1030-a kimi getdi. Sonra yəni amma ekranda görsənən maksimum 72-dir. Normalda 500 və yaxud da 400-ə kimi qaldırmaq mümkündür yuxarı düyməsini. Sonra B-I-U. Bu da mətnin formatlanmasına aiddir. B mətn. Bax fikir versəniz, B zaten qalındır. Mətni də qalın eləyir. I mailidir. Mətni mail eləyir. Yəni kursiv deyirlər buna. U underline, yəni altdan xətt çəkmək deməkdir. Bu arada klaviaturda bunların da özünün qısa yol düymələri var. Ctrl-B mətni qalın etmək. Ctrl-I mətni kursiv etmək. Seçdirilmiş mətndən gedir söhbət. Ctrl məsələn U isə mətnin altından xətt çəkməkdir. Bu arada ortasından da xətt çəkə bilərik. Yəni ürəyiniz necə istəyir. Bu arada altdan xətt çəkmənin növləri də var burada. Ürəyiniz istəyirsə dalğalı xətt də çəkə bilərsiniz. Yəni istəmirsinizsə burada başqa more underlines düyməsi də var. Burada siz başqa xəttləri də seçə bilərsiniz. Məsələn, ən çox da sifətdə istifadə olunur. Demək olar ki, bunlar məsələn bir gözləyim. Okey. Altdan 2 xətt çəkdi. Aydın oldu bu hissəsə? Bəli. Deməli, burada indeksdən yazmaq üçün bu düymədən istifadə olunur ki, Ctrl-Shift və plus düyməsidir. Yəni, Ctrl-Shift və yaxud da bərabər düyməsidir. Prosta Ctrl-Shift bərabərə vuranda üstə gələ çevrilir deyə. Ona görə deyim Ctrl-Shift plusdur. Bir də var Ctrl, sadəcə Shift plus fikir versəz. Burada Ctrl-Shift sadəcə çıxma işarəsidir. Burada isə Ctrl-Shift plus işarəsidir. Bunlar biri indeksində, birisi yuxarısında yazmaq üçündür. Birinə subscript, birində də ki superscript deyirlər. Super üstündə yazılmadır. Sub isə subtitle sözü, necə alt yazı sözü eşitmişsiniz də yəqin ki, subtitle sözün qısaltmasından. Elə sub orada sözü alt deməkdir. Altda yazılması, super isə üstə yazılması mənasındadır. Aydın oldu? Sonra gəldi mətnin görünüşünü daha da qəşəng etmək üçün burada əlavə menülər var ki, hansılarını istəyirsiniz. Mənim effektlər əlavə edirsiniz, kölgə effektləri, nə bilim, mətnə şey verə bilərsiniz, nə bilim, fiqurlar falan. Yəni necə ürək istəyirdi, mətni dəyişə bilərsiniz, altına xətt çəkə bilərsiniz, rəngini dəyişə bilərsiniz, bəyənmişsiniz, nə bilim, hər cür formaya sala bilərsiniz. İndi ürəyiniz necə istəyir. Bu da mətnin formatlanmasına aiddir. Mətnin bu arada Ctrl-X, Ctrl-C, Ctrl sonra V bunlar mətnin redaktasına aiddir. Yəni yapışdırmaq, kəsmək, kopya eləməkdir. Burada bu arada formatlama var. Ctrl-Alt-C, Ctrl-Alt-V. İndi onu da izah edəcəm. Gəlin belə bir cümlə yazıram bura. Burada mən tamamilə belə bir düyməyə vuracağım. Clear all salam. Necəsən yazıram bura. Necəsən sözündən sonra. Burada A hərfinin üstünə pozana vururam. A hərfinin üstünə pozana vuranda fikir verdiniz uşaqlar. Bu susmaya görə hansı formatda idisə ona çevrildi. Yəni mən Word-də normalda başlayan kimi necə yazılırdısa, bu o formata çevrildi. Nə hərf böyüdü, nə altına xətt çəkildi, nə kursiv yazıldı, nə də şrift dəyişildi. Yəni əvvəl yarananda necə yazılırdısa, o cür vəziyyətə çevrildi. Bu pozana vurmaqla, A-nın üstünə pozana vurmaqla. Clear all formatting, yəni bütün formatları silir. Mən demişdim, bax, mətnin formatlanması deməkdir. Bütün bəzəyə düzə işləri, bu bütün bəzəyə düzə işlərini silir. İndi
Mən burada nə edəcəm? Tutaq ki, shadow falan. Bunlara ehtiyac yoxdur elə bilərəm izah etməyə. Burada bir də var highlighter. Uşaqlar, highlighter ən çox qızlar istifadə edirlər. Oğlanlardan da istifadə edən olur. Prosta oğlanlar əksəriyyət deyil də, qızlar əksəriyyətdir. Məsələn, bir yazının üstündən sarı fosforlu bir flomaster kimi bir şey var, marker kimi də çəkilir, highlighter deyilir. Yəni sözü saraldır. Məsələn, siz istəsəniz highlighterlə belə formada mətni saralda bilərsiniz. Rəngini, mətn rəngini də dəyişdirmək mümkündür. Rəv istədiyiniz rəngdə yaza bilərsiniz. Təbii ki, dayan qoy seçim mətni. Aha. Mavi rəngdə elədim. Arxada kölgə effekti vermişdim. Ona görə də arxada qara rəngdə görsənir. Gəlin indi burada caselərin hallarına baxaq. Caselər nədir? Bizim hərflərimiz hansı vəziyyətdə? Tutaq ki, siz yazı yazmısınız. Yazı yazıb qutarından sonra ayırmışsınız ki, ayda mən mətnimdə məsələn hamısını böyük hərflərlə yazmalıydım və yaxud da ki, yalnız ilk sözləri, sözün ilk hərfini böyük yazmalıydım. Məsələn, salam necəsən? Mən yaxşıyam yazıram. Mən yaxşıyam. Məsəl üçün elə belə bir şeydir. Burada bəs sən yalana yazıram. Aha, burada mən fikir versəz, mətndə yalnız salam sözündə s hərfi böyük yazılıbdır. Qalan bütün hərflər buna deyəcək kapitaliz. Kapitaliz o deməkdir ki, capitalize sentence case. Yəni cümlə formasıdır. Bir də var capitalize each word, yəni hər sözün baş hərfi böyükdür. İndi fikir versəz, salam necəsə, mən yaxşıyam sözündə ilk hərfləri böyük yazdı. N hərfi, M, Y, B, S, N hərflərini böyük çevirdi. İstəsəz buna hamısını böyük eləyə bilərsiniz uppercase vəziyyəti ilə. Uppercase-ə vurmaqla hamısını böyük eləyə bilərsiniz. İstəsəniz ya da ilk hərfi kiçik, qalan bütün hərfləri böyük eləyə bilərsiniz. Daha sonra bir də uppercase bütün hərfləri böyük eləyə bilərsiniz. Bu arada birinci uşaqlar mətni formatlama vermişəm deyə şriftin üslubunda. Onlar biraz sözə baxmaya bilərlər. L hərfi kiçik L yazılıbdır burada. Yəni onun o səbəbi odur ki, kompüter o L-nı həmin əlifbanı hansı ki şrift üslubuna götürmüşəm, o cür formada böyük L-nı götürür. Gəlin sentence case eləyək bunu. Yəni cümlə modunda. Cümlə modunda biz bilirik ki, cümlənin əvvəlində ilk hərf böyük yazılır, qalan bütün hərflər kiçik yazılır. Xüsusi isimlər indi istisna olmaqla. İndi mətnin burada ölçüsünü biz dəyişməyi bildik. Burada əsas bizə lazım olan bir də elementlər var ki, o xüsusi elementlər deməli siyahıya alınmasıdır. Nömrələnmiş siyahıdır, bir də nişanlanmış siyahıdır. Nömrələnmiş siyahı 1-2-3-dən qeyd olunubdur. Nişanlanmış siyahı isə 1-2 qoşan nöqtə neydi o? Nöqtələrlə işarə olunubdur, kvadrat nöqtələrlə. Bir də var alt-alta olan ardıcıl siyahılar, cari siyahılar. Məsələn, tutaq ki, 5-ci sualın A bəndi, 7-ci sualın C bəndi. Məsələn, elə müddəalar var ki, məsələn, riyaziyyat olmaz hansısa bir fəndə, məsələn, qaydalar, məsələn, tutaq ki, konstitusiya oxumusunuzsa əgər, konstitusiya inanmıram oxuyasınız, peki kimsə konstitusiya açıb oxuyubsa, orada məsələn 1.1-in müddəaları var, 1.5-in məsələn müddəaları var. Yəni 1.5.3 belə nöqtələrlə ayrılır. İstəsəniz bu formada qeyd edə bilərsiniz. Buna deyirlər. Nömrələnmiş siyahı nədir? Nişanlanmış siyahı nədir? Gəlin ona baxaq. Mən bura kompüter yazıram. Yeni sətrə düşürəm. Kompüterin hissələri. Uşaqlar, ingilis dilində yazıram. Səbəb odur ki, bəzən ingilis dilin mənə kömək olur. Lazım olsa təcili vəziyyət düşsə, Azərbaycan hərflərini istifadə edəcəm. Bu arada onu da qeyd edeyim ki,
bəzi Azərbaycan hərfləri şriftin demək olar ki, çox üsullarını öz əksini tapmır. Xüsusilə də ə hərfi. Məsələn, hissə yazmışam burada ə hərfini yazanda. Fikir verirsiniz, ə hərfi sözə qulaq asmır. Necə? Burada elə bir dərsdə kim çıxdı və Onur deyəsən Mehriban yoxdur. İkisi də qoşuldu. Aha. Sizdə İnternet mənə gedir gəlir. İnternet Bu gedir arada gəlir. onu da qeyd edeyim ki, şriftin üslubunda bizim Azərbaycan hərfləri demək olar ki, çoxu ödəmir. Ona görə də biz şriftin üslubunu seçəndə, məsələn, kompüter hissələri sözündə çox qəşəng yazıldı, amma ə hərfini daxil edəndə artıq ə hərfi bir dənə standart bir hərf kimi görsəndi. Şriftin üslubu buna uymadı uşaqlar. Səbəb odur ki, Azərbaycan hərfləri çox da tanınmır üslublar tərəfindən. Elə üslublar var, tanıyır, eləsi var, yox. Məsələn, fikir versəz, ə hərfi kobud şəkildə görsənir. Məsələn, hissələr sözündə fikir verin, ne vəziyyətə düşdü. İndi mən kompüterin hissələri sözü bu arada. Aha. İndi şriftimin üslubunu biraz dəyişirəm. Daha sadə üslub vermək istəyirəm. Belə bir üslub yazdım. Və ölçüsünü kiçiltmək istəyirəm. Şriftin kiçiltməsindən istifadə edirəm. Bir yazıram. İndi siz mənə deyin görüm. Bu bir nöqtə yazmağım nişanlanmış siyahıdır, yoxsa nömrələnmiş siyahıdır? Kim deyər? Bu nömrələnmişdir. Bəli, nömrələnmiş sayılır, çünki nömrələr var burada. Sitan, notebook, sistem bloku, bir də monitor. Buna biz deyirik nömrələnmiş siyahı. İndi bu mətni biz qeyd edib, bu mətni qeyd eləsək və burada nömrələnmiş siyahının əvəzinə nişanlanmış siyahını qeyd eləsək, o zaman nömrələr dəyişəcək, bir işarələrini görsənəcək. Bu arada işarələrin piktoru bəyənməsəniz buradakı işarələri, bunları da dəyişdirmək olar şəkillərini. Burada define new bullet sözü var ki, yəni yeni bir marka əlavə edirik buradan. Picture sözünü seçirik. Məsələn, Azərbaycan mən gerbini verəcəm. Gerbim bu arada var, internet kompüterimdə olmalıdır gerbim. İzobraziyya yerinə girirəm. Gerb yazım bura görüm var. Bax, belə bir gerbimi götürürəm. Əlavə edirəm insert və OK düyməsini. Fikir versəz, Azərbaycan gerbindən istifadə etdim. Və yeni sətrə düşəndə avtomatik Azərbaycan gerbindən istifadə edir. Aydın oldu. Bu olacaq nişanlanmış siyahıdır. Nömrələnmiş siyahı ilə nişanlanmış siyahını, bir də alt-alta olan siyahıları, nizamlanmış siyahını qarışdırmayın uşaqlar. Mütləq şəkildə aid etməyi bacarın. İndi bir də qaldı burada sola düzlənmə, mərkəzə düzləndirmə, sağa düzləndirmə və tam düzləndirmə. Gəlin bu haqla danışaq. Sola düzləndirmə, mətni biz ərizə yazarkən, gəlin ərizə nümunəsini internetdə baxaq, tanış olaq. Bir ərizə nümunəsini götürdüm. Hər hansı bir ərizə nümunəsi. Fikir versəz, uşaqlar, mətnin sağ tərəfə düzlənməsi baş verir. Birinci müraciət hissəsidir. Heç aranızda yəqin ki, ərizə yazan olub sizdə? Olub. Hətta keçən həftə 3-4 dənəsini birdən yazmışam. Aha, yəqin ki, Onurdur, Nicatdır, Fatimədir. Onlar da ən azından həyatından bir neçə dəfə olsa ərizə yazıblar.
Uşaqlar, deməli burada nədir? Biz ərizə yazanda birinci müraciət edirik orqana və özümüzü təqdim edirik təbii ki. Orqana müraciət və özümüzü təqdim etmə, belə desək, siçan deyirəm, Word-də sağ tərəfdə yazılıbdır. Amma ərizə sözü isə ərizə mərkəzdə yazılır. Mətnin ümumiyyətlə, belə desək, ərizənin məzmunu isə sol tərəfdə yazılır. Biz buna olana, birinci yazılana sağa düzləndirmə deyəcəyik, ikinci yazılana mərkəzə düzlənmə deyəcəyik, üçüncüyə isə biz tam düzləndirmə deyəcəyik. Mərkəzə düzləndirmə, tam düzləndirmə. Gəlin baxaq. Sola düzləndirmə bax budur. Mətni sola düzləndirir. Gəlin seçək, qeyd edək. Sola bir. Mərkəzə düzləndirmə bax ortada yazılır. Ortada yazılır. Daha sonra sağa düzləndirmə dibdə yazılır. Sağa əsasən nizamlama işi gedir. Və bir də var ki, tam düzləndirmə. Bunu belə bilmək olmur. Cümlədə elə uzun cümlələr ola bilər ki, mətndə sətirdən sətrə keçmə olsun uşaqlar. Sətirdən sətrə keçmək deyəndə, yəni ki, bir sətirdə boşluqların sayının çoxluğu əsasən bərabərləşdirir. Həm sağdan bərabər eləyir sətirlərini, həm də soldan bərabər eləyir. Aydın oldu? Buna deyəcəyik tam düzləndirmə. Bir də var burada abzas düyməsi. Abzas düyməsi bax, vurduqca sağa sürüşür. Bu da vurduqca sola sürüşür. Belə bir düymədir. Bu arada mətnin arasında məsafələr, 2 dənə alt-alta olan sətirlərin arasında məsafəni qoymaq üçün istifadə olunur. Ən minimum 1-dir, maksimum isə 3-dür və ondan da artıq ola bilər. Gəldi. İndi sola düzləndirmə, sağa düzləndirmə. Bir də qaldı burada mətnlər arasında məsafə. Bunu dedim. Uşaqlar, bir də var burada stylist. Stylist nədir uşaqlar? Mətnin üslubudur. Bu adətən başlıq üçün istifadə olunur. Məsələn, intense quota sözünü vuranda mətnin bu seçildiyi üçün belə vəziyyətə gəlir. Normalda competent hissələri sözünü seçsəydim və stylist düyməsini vurub intense quota sözünü vursaydım, competent hissələri avtomatik bir başlıq kimi görsənərdi. Stylist hissəsində əlavə belə stylelar da yükləmək olar. Məsələn, stylelar da yenisini yaratmaq olar və ya da apply-dan yükləmək də olar. Eyni zamanda silmək də olar. Editing düyməsi nədir? Bu editing normal Word-də ən sağda olan bir menyudur. Bunun replace, find və select düyməsi var. Deməli, replace, find və select düyməsi nə deməkdir? Biz əsasən buna danışacağıq. Find düyməsi hər hansı bir sözü, hər hansı bir hərfi axtarmaq üçün istifadə olunur. Adətən biz sözdən istifadə edirik. Yəni, elə vaxt ola bilər ki, elə sözlər var ki, mətn uzun mətndir və o mətndə, məsələn, A hərfi o qədər var ki, bir də A hərfinə görə axtarış bəs eləmir. Ona görə məcbursan lazım olan xüsusi açar sözləri axtarışa birbaşa yazasan, hərfi yox. Bu olacaq find düyməsi. Sonra replace düyməsi var. Yəni bir hərfi və yaxud da sözü hərf və yaxud da sözlə əvəz etməkdir. Məsələn, cümlə var ki, cümlə sözündə Azərbaycan Respublikası sözündə Respublika sözü əvəz olunsun dövləti sözü ilə. Orada Azərbaycan dövləti kimi qeyd olunacaqdır. Editing menüsü də yəni dəyişdirmək menüsüdür. Biz buna ehtiyacımız yoxdur. Dictate menüsü. Dictate isə uşaqlar bu artıq süni intellektə əsaslanan və mənim Word-ümdə olan bir şeydir. İstəyirsiniz heç izah eləməyim. Dictate səs yazmadır. Bu arada səs yazarkən mütləq şəkildə səsinizi yazılı formaya çevrilir. İndi deyə bilərsiniz, müəllimə nə gözəl bir texnologiyadır. Bəli, gözəl texnologiyadır, amma Azərbaycan dili işləmir. Türk dili, ingilis dili, rus dili, bəzi dillər var ki, hansı ki, beynəlxalq səviyyədə olan dillərdir. Onları götürür, amma hələ ki, Azərbaycan dili üçün
təkmilləşməyibdir. Editor düyməsi editordakı mətndə dəyişiklik etmək üçün istifadə olunur. Xüsusilə PDF üçün istifadə olunur. Add-ins isə bizim pluginlərimizdir. Burada pluginləri əlavə edib yükləyə də bilərik. Bunlara ehtiyac yoxdur artıq. Yəni bunlar lazımsız sayılır. Insert menüsünü izah edəcəm və bununla da dərsimiz yekunlaşacaq uşaqlar. Insert menüsü çox vacib bir faktordur. Home menüsü kimidir. Insert menüsündə cover page menüsü var ki, cover page bir belə desək mətnin üz qabığı nəzərdə tutulur. Yəni kim istəyirsə üz qabığını qalın eləsin, götürür adətən əvvəlcə cover page, yəni üz qabığı üçün vərəq hazır edir və ondan sonra da kitabının üz hissəsi hazır olur. Onun sonra içini özü bilərsən necə istəyirsə. Blank page o demək ki, boş vərəqdir, boş vərəq yaradır. Page break isə, uşaqlar page break ilə blank page-in arasında nə fərq var? Gəlin onu izah edeyim. Blank page, uşaqlar mətni, baxın fikir versəz, yarıya böldü. Sonra gəldik insert menüsündə page break. Bu isə səhifəni olduğu yerdən qırmaq deməkdir. Məsələn, indi page break-i vururam. No sözündə, baxın fikir versəz, söz nə oldu? Qırıldı. Book, no sözü qaldı. To book isə gəldi, düşdü bura. Aydın oldu, ümid edirəm uşaqlar sizə. Nəsə sualınız varsa mütləq şəkildə bildirin. Cədvəl. Gəlin cədvələ baxaq. Cədvəl elə böyük bir şey deyil, çətin deyil xüsusilə də. Uşaqlar, cədvəl o deməkdir ki, gəlin bir dənə bu hissəni silim. Cədvəl o deməkdir ki, biz ikimizi nizamlı şəkildə görmək üçün elektron cədvəldən istifadə edirik. Word-də də elektron cədvəli yaratmaq mümkündür. Siz istədiyiniz sayı burada qeyd edə bilərsiniz. Məsələn, 4-ün 4-ə, 4-ün 5-in 6-ya və s. 7-nin 7-yə bir də sonunda. Insert table o deməkdir ki, cədvəli əlavə etməkdir. Insert table sözü vururam. Neçə sətir, neçə sütun olduğunu burada qeyd edirəm. Dəqiqə uşaqlar. Deməli, gəldik table menüsündə. Table menüsündə istədiyimiz deməli menyunu cədvəl və sətir və sütunların sayını biz burada qeyd edə bilərik. Hal-hazırda sütunların sayı 5-dir, sətirlərin sayı 2-dir. Məsələn, mən burada sətirlərin sayını 3 yazsam, gəlin OK düyməsini vursam, fikir versəz cədvəldə 5 sütun və 3 sətrin olduğu bir cədvəl yaradır. Və fikir versəniz, cədvəl yaradarkən 2 dənə əlavə menü tab açılır. Adı table design-dır, table layout-dur. Bunların düşmə ehtimalı var. Yəni adlarını soruşa bilərlər sizə. Deməli, table design, table row, table layout hissəsində header row, first column, branded rows menüsü o deməkdir ki, uşaqlar ilk cədvəlin ilk sətri başlıqmı sətr olsun, ilk sütunun başlıqmı sütun olsun. Yəni bunu nəzərə alır sizin üçün və ağıllı cədvəl bir yaratmağa imkan verir. Və bu arada cədvəlin arxa fonunu da dəyişdirmək mümkündür və qalınlaşdırmaq da mümkündür. Mətni, yəni qalınlaşdırmaq, mətnin rəngini düzəltmək mümkündür. Və s. Bu arada xəttləri çəkərkən mütləq şəkildə fikir verin bunlara. Bunları da yəni özü üçün praktik olaraq yoxlaya bilərsiniz. Gələcəkdə sizə çox böyük bir köməyi ola bilər. Table layout hissəsində isə burada artıq cədvəllə bağlı işlər təklif olunur. Yəni cədvəlin bir xana aşağı sürüşdürülməsi, bir xana sola, bir xana sağa və bir xana yuxarı sürüşdürülməsi nəzərdə tutulur. Delete düyməsi də təbii ki, silmək düyməsidir. Cədvəli seçilmiş sahəni də silə bilər. Cədvəlin özünə bütünlüyünə silə bilər. Draw table isə cədvəl yaratmaq menüsüdür. Eraser-dəki təbii ki, pozandır və sonra delete düyməsi ilə də xanaları biz silə bilərik. Bu hissələr aydındır uşaqlar. Bəli. Sonra gəldik split cells nədir? Split cells uşaqlar xanaları birləşdirmək və ayırmaqdır.
Gəlin split sayısı qeyd edək. Split sayısı vuranda bir xananı neçə hissəyə bölmək istəyirsən sualını verir. 2 sütun və 1 sətir susmaya görə aktivdir. Mən də elə aktiv saxlayıram. Fikir versəz indi burada 2 sütun yarandı əlavə olaraq. Yox istəyirsinizsə bunu seçib merge cells edib, yəni birləşdirə də bilərsiniz bu arada. Təzədən də indi mən ayırmağa çalışıram. Bu səfər bunun sətir ümumiyyətlə sütunların sayını 3, sətirlərin sayını 2 edirəm. Baxın, burada birazcık bir pəncərə açılır, pəncərə kimi görsəndir. Sonra bunların arasındakı məsafəni bərabər şəkildə etmək üçün biz bu menyulardan istifadə edə bilərik. Mətnin istiqamətləri mərkəzdə olmağı, yuxarıda, sağda, solda olmağı üçün biz bu alignment hissəsini çəkməliyik. Cell margins nədir? Yəni bir cədvələ aid olan sözləri cədvəl arasında olan sərhədlər nəzərdə tutulur. Yəni tutaq ki, salam yazmışam burada, hə? Salam. Burada bu söz ilə rəngin qıraqdakı xəttin arasında müəyyən qədər məsafə var. Bax, onlara nəzarət olunur. Sonra gəldik insert menyusunda. Cədvəllə qurtardıq, pictures menyusuna keçirik. Pictures menyusunda şəkillərdir. Şəkillər əlavə etmək olar. Şəkilləri mobil telefondan da yükləmək olar. Şəkilləri stokdan da internet, yəni vasitəsilə də əldə etmək olar. Və şəkilləri onlayn şəkildə. Bu da yeni tapmaq mümkündür. Stokdakı olan kompüter şəkillər beləcə şablon şəkillərdir, bu arada onu deyim. Vasitə təbii ki, bilirsiniz uşaqlar, kompüter yaddaşında olan fayllar, qovluqları yəni açmaq üçün, şəkilləri açmaq üçün hissədir. Shapes nədir? Fiqurlardır. Siz bilirsiniz ki, uşaqlar adi Paint proqramında və ya Word proqramında Shapes bölməsi çox azdır. Çünki fiqurlar bir o qədər önəm verilmir. Bir dəqiqə gözün uşaqlar, telefonum çalır. Hə, uşaqlar, deməli, biz danışdıq Shapes-dən fiqurlar, Shapes fiqurlardır. Word-də olan fiqurların sayı çoxdur. Yəni, istər Paint proqramı olsun, istər WordPad olsun, onlar nisbətən çoxdur Word-də. Hansı fiqurları istəsəniz seçə bilərsiniz. Icon yeni bir menyudur, uşaqlar. Yəni, bunu inanmıram sizə düşər. Iconlar, yəni ki, belə bir bildirişlər, nə bilim, ikonlar bilirsiniz də, yəni belə bir şeylərdir. İllüstrativ, istəsən illustration. Yəni ikonlar belə, stikerlər var. İnsanlar, cartoon people, belə bir şeylər. Geçen bu derste o keçmişdik, o yadıma düşdü. İslamla Onur məzəb. Bəli. Adam Discord. Hə, olar. Bəli, yadıma düşdü. Nəsə İslam desən elə bir şəkillərdən yığmışdı. Nəsə qəribə bir adam düzəltmişdi. Gəlin 3D-yə, düzdür 3D. Sizin kompüterlərdə bilmirəm, orada 3D vardı ya, yox. 3D uşaqlar modeli yeni bir menyudur. Elə belə göstərirəm maraq olsun deyə. Əslində qalsa bu sizə düşən deyil. Məsələn, gəlin baxaq. Məsələn, kompüter olsun ya hədiyyə olsun, hansını götürək.
Gəlin kompüter elektronik view all düyməsinə vurdum. Elektronik gadgetlər var. Proyektor, səs ucaldan falan var. Aha, notebookun şəkli var. Gəlin notebooku götürək. Insert menüsünü vurdum. Bu arada gidib düşəcək salam sözün yanına. Çox güman ki, çünki cədvəlini bilmədim içinə. Ay, yox, düşmədi. Uşaqlar, belə notebookun görsənməsinə fikir verməyin. Mən bunun istiqamətini belə bir formada dəyişə bilirəm. Bunlar 3D sayılır. Aydın oldu. Bunlar 3D sayıldığı üçün 3D şəkillərdir. Bu arada 3D-yə aid də fikir versəz, menyular yarandı. Nə bilim, ekran görünüşünü, nə bilim, 3D-ni silmək və yaxud da 2D-yə çevirmək də olar. Bu arada onu deyim sizə. Table cədvəl bilirik. Belə bir şeydir. 10-cu sinifdə məzələndiyimiz yadıma düşdü. Necə? Vaxtlar var idi. Deyirəm 10-cu sinifdə məzələndiyimiz yadıma düşdü. Hə, yadınıza düşürsə, yəni məzələndiyiniz halda yadınıza düşürsə böyük bir şeydir, əsas odur. Məzələndiyimiz yadınıza düşür. Hə. Biz məzələnmirdik, onu qulaq. Yaxşı, smart art. Smart art ağıllı sxemlərdir. Ağıllı cədvəllər qurmaq, sxemlər qurmaq üçün istifadə olunur. Uşaqlar, məsələn, bir maraqlı məsələn, layihə yaratmaq istəyirsiniz, görünüş üçün, nəsə təqdimat üçün istifadə edirsinizsə, bunlardan istifadə edə bilərsiniz. Adətən, məsələn, belə bir proqram təminatını keçmişdik də. Proqram təminatı, bax, dedik, 3 növ olur. Bunları sxemlərlə göstərə bilərik də, düzdür? 3 növ olur. Məsələn, nə idi dedik? Sistem proqram təminatı, tətbiqin proqram təminatı, bir də instrumental. Məsələn, dedik ki, sistem proqram təminatı da 2 yerə bölünür. Bazadır, bir də nədir? Texniki təminat hissəsidir. Yəni, bunlar belə baxanda bax, bunlarla maraqlı şəkildə təqdim oluna bilər. Sxemlərdir də, informasiya formalarda təqdim olunur. Chart nədir? Diaqramlardır. Diaqramların üzərinə vurub istədiyimiz cədvəli yarada bilərik. Əgər sizin yadınızdasa bunu eləmişdik, indi hər zaman qarşı bir dənəsini göstərirəm. Bu arada əsasən diaqramların 3 növü var. Biz bunu Excel-də keçəcəyik artıqlaması ilə, amma yenə də burada da keçirəm. Əsas xəttidir, daha sonra sütundur və daha sonra dairəvidir. Xəttidə adətən, belə desək, proseslərin getməsi ardıcıllığı nəzarətə alınır. Məsələn, görək artıbmı, azalıbmı, proseslərə baxırsan. Sütunlar isə, məsələn, ayrı-ayrı zamanlar üzrə, ayrı-ayrı, məsələn, vəziyyətlər üzrə göstəricilərə baxırsınız. Paydakı faizlə nəticələr göstərilir. Bir isə, məsələn, tutaq ki, mən yadınıza gəlirsə, əgər keçən illəri cədvəl quranda, biz inşallah elektron cədvəldə bunu çox geniş şəkildə keçəcəyik əməli baş. Çünki demək olar ki, elektron cədvəldə bundan düşür, elektron cədvəldə. Pay olsun, istər line olsun, istər də xətti olsun. Bunlara aid mütləq bir dənə düşəcək. Yəni, dimə düşən suallardan biridir. Biz buna aid, məsələn, bir dənə cədvəl qurum. Bu arada burada artıq mətin prosesoru olduğu təsdiqlənəcək. Tutaq ki, mən sütun üzrə verəcəm. OK seçdim. Bir cədvəl açılacaq. Valla fikir versəz, mən cədvəl yıxdım bir-birinin üstünə. Bunu bir dənə çıxım. Silim bunları. Aha. Insert menüsünə vuram təzədən. Gələm chart və buradan elə sütunu olanı seçirəm və OK düyməsini vururam. Belə bir sütun yarandı və balaca bir Excel cədvəl açıldı. Fikir versəz, bu Excel-ə aid olan bir pəncərədir və mən burada tutaq ki, məsələn, tutaq ki, göstərək hava temperaturu, məsələn, hava temperaturu
Hava temperaturunu deməyin yeri yoxdur. Maraqlı nəyi göstərə bilərəm burada? Fikirləşirəm. Məsələn, fənlər üzrə hər bir şagirdin yığdığı nəticə. Tutaq ki, blok imtahanına gedirsiniz. Fatimədir. Sonra Mehribandır. Onurdur. Nicat. Aha. Kimdə getdi internet? Desən Onurda internet gedib gəlir. İndi fənləri qeyd edirəm. Misal üçün, informatika. Siz blok imtahanında indi bunları keçəcəksiniz də. İnformatikanı yazdım. Sonra hansı riyaziyyat və fizikadan imtahan verəsiniz. İnşallah hər biriniz 100 bal toplayarsınız. 100-150 bal toplayarsınız inşallah. Maksimum 150 də riyaziyyat fizika düzdür. Yəni hamıya 150 yazın. Hə, hamıya yazın. Əlman. Oy, onu gəlin başqa adam adları yazım. Sonra acığımıza gedəcək. Gəlin Həsən, Hüseyin, yox. Yox, başqa adları yazacağım. Məsələn, Vəli yazıram, o birisində Əli yazacağım. Tutaq ki, Həsən 100 bal alıb, riyaziyyatdan alıb, məsələn, 97, fizikadan alıb 85. Əslində qalsa 150 maksimum oradandır, məsəl üçün də belə bir şeydir. 85 informatikadır, 124 məsələn riyaziyyatdır, 150. Fikir versin, mən burada yazdıqca, burada aşağıya fikir verin, burada göstəricilər qalxır. 150 də fizikasını yazırdı. Kimsə şişirtmə qiymətlər. Məsələn, 75 bal informatikadır. Məsələn, 94 bal Vəli riyaziyyatdan yığıbdır. Fizikadan da tutaq ki, 98 bal toplayıbdır. Əli də ki, informatikadan 55 bal toplayıb. 555 oldu. 55 bal toplayıb. Daha sonra riyaziyyatdan 85'dir. Fizikadan da ki, tutaq ki 78 baldır. Okey. Şal belə bir cədvəl qurdum. İndi mən artıq heç nəyə bax fikir versin, yadda saxlamadan belə X düyməsini vura bilərəm. Burada fikir versəz, mənim artıq cədvəli qursam da artıq mənim üçün hazır kömək elədi hər şeyi. Və özü diaqramı qurdu. Bu arada indi deyə bilərsiniz, mən burada dəyişiklik etmək istəsəm nə edeyim? O zaman burada sağ düyməni vurub, edit data sözünü vurub, yenidən Excel-i aça bilərəm uşaqlar bu arada. Yenidən Excel-i dəyişiklik burada edə bilərəm. Narahat olmayın. İndi gəlin baxaq. Fikir versəz Həsənə aid olan göy rəngi nəyi bildirir? İnformatika, narıncı rəngi riyaziyyatı, fizikada yaşıl rəngi bildirir. Belə fənlər üzrə ən yüksək nəticə məsələn, informatika üzrə kimdədir sizcə? Ən çox yazan informatikadan Həsəndir. Ay sağ ol. Bəs belə baxanda indi mənə desin görüm Nicat. Nicat, fizikadan ən yüksək nəticə kimdədir? Bəli, mənə. Fizikadan ən yüksək nəticə kimdədir? Fizikadan yaşıldır da. Yaşıl olanda Hüseyin. Kimdədir? Hüseyin. Ay sağ ol. Səs gəlmir mi? Bəli, gəldi. Hüseyindədir, doğrudur. Bəs yaxşı, mənə Onur desin görüm. Fatimə desin, nəsə alınmadı, desin interneti çıxdı. Ən aşağı informatika nəticəsi toplayan Onur kimdədir? Bir dəqiqə baxım. Baxmağı, çıxmağı bərabər oldu ki. Gəldi, internet getdi. Aha. Ekran donur. Mən ekran da fırlanır, ekran görəmirəm. Bayaqdan sən görürdün bəs. Bayaq görürdüm. Sən ümumiyyətlə mövzuya qulaq asırdın. Ekran donur. Qulaq asıram.
Bəlkə elə olsun. Mən çıxıcı eləyəndə bir dənə ekran gedir. Bir dəqiqə gözləyim mənimlə. Gözləyim bir də çıxıcı eləyəcəm. Qrupa attım, ekran bir dəqiqə bu vəziyyətdədir. Sılımı. Sıvımı nədir? Hə, gözləyim, belə baxacam. Həsən Hüseyn Vəli Əli. Hə, deyirəm ki, informatika üzrə Həsəndə. ən aşağı nəticə kimdədir? Hə, ən aşağı 50-də. Bəli. Ən aşağı Oxumur 50 Topoğlu. nəticə. Deməli, diaqram üzrə ümumiyyətlə bu hələ ən asandır hissəsidir. İnşallah gələcəkdə Excel-i keçəndə buna aid çoxlu məsələ və misallar həll edəcəyik biz. Insert menüsün burada görünüş rejimlərini dəyişdirmək olar. Məsələn, rəngini dəyişə bilərsiniz, göstəricilərini dəyişə bilərsiniz və s. Format menüsündə da ki, nə bilim, qraf fiqurları, mətn rəngini və s. dəyişə bilərsiniz, pozisiyasını dəyişə bilərsiniz. Bunlar evdə vacib deyil və inanmıram ki, bu sual düşər. Sadəcə bir dənə biləsiniz ki, chart title-ı əlavə edəndə 2 dənə əlavə menü açılır. Chart design və format. Insert menüsünə bir də daxil olanda uşaqlar bizə əsas lazım olanları dedim mən. Screenshot sizə düşməyəcək onsuz da. Yeni versiyalarda mövcuddur. Screenshot zaten bilirsiniz, ekran şəklini kəsməkdir. Online video, keçmiş versiyalarda Word-lərdə yoxdur online video. Ümumiyyətlə Word-də video olmur adətən, amma burada Word-də video var. Link, yəni nədir? Keçid. Mətnə link əlavə etmək, hiper əlaqə deməkdir. Misal üçün, bura bir YouTube-u yazıram. Məsələn, www.2v3.nöqtəni qoyan kimi avtomatik HTTP yarandı. Protokol yarandı burada. Yazıram youtube.com və yuxarıda da fikir versə text to display əlavə yazıldı. Mən amma buranı siləcəm. Buraya yazıram, məsələn, birinci T hərfi tube sözünü yazdım. İndi OK düyməsini vurdum. Fikir versəz YouTube sözü yaşıl rəngdə. Yəni burada fikir versəz göy rəngdə, daha doğrusu görsəndi. Dəqiq uşaqlar yenə zəng gəldi. Dəqiq səbir olun. Hə, getdi də Xədicə. Qapını ört. Onur, səndə internet problemidir. Nədir belə? Səndə gir çıx olur. YouTube-da uşaqlar YouTube-da uşaqlar fikir versiniz link kimi yaratdım. Onur, səndə vəziyyət yaxşıdır. Mənim internet deyəsən hər yerdə zəifləyir. Hava belə küləkli olan kimi internet zəifləyir. Ay, uşaqlar fibr optika keçmişik. Əvvəlki vəziyyətdə deyilik də nə qədər də olsa. Keçmişik, amma məsələn SNTV əvvəlkindən betər vəziyyətdə. Dünən kompüterdən istifadə eləmək istədim, heç açmadı YouTube-u. Cəmaət dördan SNTV-dən danışa bilmərəm. Amma bu Aztelekomda olan fibr optik yaxşıdır. Aztelekomdakı yaxşıdır. SNTV ölür, sürünür. Modellər axşıdır. SNTV əvvəllər güclü idi. Çox güclü idi özdə. İndi ən zəiflərdən biridir. Nəzəf çıxmırsınız. Nə bilim valla, deyirəm hələ ki tərpənə. Neysə uşaqlar.
Burada YouTube sözünün linkini mən yaratdım. Fikir versəz burada. YouTube sözünün linkini yaratdım. Deməli, indi bura vuranda, qeyd edəndə, uşaqlar fikir versəz, mən bura kontrol düyməsi, bax fikir verin, bax bura gələndə deyir ki, CTRL plus klik elə. Yəni CTRL düyməsini mən basılı saxlayanda, fikir verin, klaviaturanın mənim kursorun da deməyimi, siçanımın göstəricisi olur əl şəklində. Əl şəklində olur. Amma mən indi kontrol çəkdim, əl şəklindən çıxdı. Təzədən kontrolu vurdum, əl şəklinə düşdü. Üstünə klik eləsək, nə olacaq? YouTube-a girəcək artıq. Belə bir şey göstərəcək. Mən də çıxıram buradan, bizə vacib deyil. Onur, səndə indi vəziyyət yaxşıdır. Hayda, yenə çıxdı Onur. Sonra gəldik uşaqlar insert menüsündən, yenə insert. Insert menüsündə əlfəcinlər. Əlfəcin adətən belə deyək, elə bir kitabın arasına bir əlfəcin bilirsiniz də nədir? Bookmark deyirlər buna. Bir şey kardonlar olur maraqlı, qoyurlar kitabların arasına oxumaq üçün. Ona deyirlər əlfəcin. Siz də elə bir çox vərəqli bir belə desək dəftər üçün bunu istifadə edə bilərsiniz. Çox vərəqli dəftər kimi də elə bir əlfəcinlə, indi mən də əlfəcin yarada bilmirəm, gələ çox vərəq olsun, çox səhifəsi olsun. Məsələn, 9-u eləyirsiniz, özü gedir, hər dəfə sən əlfəcinə vuranda hazır aktiv olub həmin səhifə tez açılır. Məsələn, 125-ci səhifə. Məsələn, 600 səhifəli bir kitabdır, 125-i tez bir sürətlə açır əlfəcinə vuranda. Belə bu hissədən uşaqlar bir o qədər düşməyəcək. Header, footer nədir? Bunu izah edeyim sizə. Kommenti falan bunlara ehtiyac yoxdur bilməyə. Header uşaqlar başlıqdır. Adətən səhifədə ümumiyyətlə bütün səhifələrdə göstərməyə məcbur edir header. Bir də footer isə bütün səhifələrdə göstərmək üçün istifadə olunur. Məsələn, bəlkə informatika kitabları olsun, istər nə bilim hansısa bir dərsliklər olsun. Fikir versəz lap yuxarısında, məsələn, götürək Gündüz müəllim kitabı. Məsələn, vərəqlərə fikir versəz, yuxarıda sağda Kodera şeyi var. Embleması, logosu və Kodera sözünün özü var. Hamısında var. O deməkdir ki, o başlıqdan istifadə edilib, headerdən. Yəni, bir dəfə yazır, bütün vərəqlərə çap olunur o. Footerdə uşaqlar sözdə yaza bilərsiniz. Eyni zamanda orada page number da ola bilər. Yəni, vərəqlərin nömrələnməsi aparılması. İnşallah bilirsiniz də səhifənin nömrələnməsi müxtəlif cürdə ola bilər. Ortada da ola bilər, sağ tərəfdə də ola bilər, mərkəzdə də ola bilər. Sonra kağızın yuxarı sağ tərəfində də ola bilər. Kim necə istəyir, o cürdə parametrləri seçə bilər. Aydın oldu ümid edirəm sizə. Text boxda mətin qutusudur. Boş mətin qutusu yaradır. Əlavə olaraq mətin qutusu yaradır. Belə bir şeylərdir. Sonra burada elə də vacib Word artdı, mətin dizayn verməkdir. Sonra bura imza əlavə etməkdir. Vaxt və tarixi əlavə etmək mümkündür. Vaxt və tarixi əlavə etmək üçün müxtəlif burada versiyalar var. Məsələn, genişləndirilmiş versiya var. OK düyməsini vurursunuz. Ki verin aşağıda. Mən də biraz yanlışlıq elədim. Aha. Bura vuranda, məsələn, 19 mart çərşənbə sözlə vuranda Azərbaycan dilində göstərdi. Zamanı, ayarlar falan qeyd edə bilirsiniz. Burada obyekt əlavə etmək olar. Obyekt nə deməkdir? Bütün proqramlar və s. əlaqələndirə bilərsiniz. Məsələn, hansı ki, mən buna ona gördüyüm ki, biz mətin prosesoru deyirik də. Mətin prosesoru bir neçə proqramları özünə əlaqələndirə bilir və obyektlərdə əlaqələndirir. PDF-i özünə birləşdirə bilər, sonra elektron cədvəli, Paint-i özündə birləşdirə bilər, PowerPoint-i özündə birləşdirə bilər və s.
Məsələn, paint götürək, OK eləyirik. Yalandan. Məsələn də yalandan da bir dənə belə çəkdim. Və X düyməsini vurdum. Avtomatik gəldi. Bura düşdü. Fikir versəz. Gəldi şəkildə bura düşdü. Belə bir şeydir. Mən də bunu silirəm. Çünki çox dəxilsiz bir şey yazdım. Sonra gəldik biz burada P-equation. P-equation düstur hissəsidir. Ümumiyyətlə, riyazi məsələ, bütün riyazi düsturlar hamısı buradadır. Üstünə vurdum uşaqlar. Baxın, fikir versəz, bunun içində nələr desəniz var. Basic maths, məsələn, Greek letters var. Məsələn, alfa, beta, gamma, sigma və s. var. Nü falan. Hərflər, çoxluqlar, operatorlar, böyük, kiçik hərflər, boş çoxluğu, nə bilim, təqribi işarə, fərqlidir işarə, daxildir, boş çoxluğu, daxil deyil işarəsi, belə kəsişmə, birləşmə, toplama və s. işarələri var, plus, minus və oxların istiqamətləri olan və s. Ümumiyyətlə, bütün simvollar çoxu burada var, bu arada onu deyim. Bir də burada, məsələn, kəsr xətti ümumiyyətlə, siz geçən bir riyaziyyat üzrə düstur yazmaq istəsəniz kiməsəyə baha qiymətə yazdırırlar uşaqlar. Amma başqa fənlər ucuz qiymətə. Məsələn, bir səhifəni 40 qəpiyə yığırlarsa, məsəl üçün deyirəm. Amma riyaziyyatın bir səhifəsi 1 manat olur. Çünki riyaziyyatda düsturları əlavə etmək, kəsr xətti, nə bilim, integral olsun, sonra törəmə olsun, limit olsun. Bunları eləmək həqiqətən də bir-bir eləmək çətin məsələdir. Ona görə qiyməti baha olur. P-equation hissəsində əlavə bir menü tabı yaranır. Simvoldakı uşaqlar, simvol, bütün simvollar var burada. Bu arada onu deyim sizə. Burada normal tekst yazılıbdır. İstədiyiniz bir əlifba hissəsini seçib buradan. Seçib, oradan da lazım olan hissəni qeyd edib. Məsələn, hərflər, simvollar və s. tapa bilərsiniz. Çox simvollar var. Unicode, bu arada ASCII-də də mümkündür təyin etmək. ASCII üçün şalaba fikir verin. ASCII hex, ASCII decimal, Unicode da var burada. Fikir versəniz. Və hansı ki karakteri axtarırsınız, onların kodu da yazmaq mümkündür. Bu arada ASCII-dən istifadə edirsə desimal vəziyyətdə, uşaqlar, ASCII-də bilirik ki, simvoldur, rəqəmlərdir, simvollar da məhdud saydadır, rəqəmlərdir və böyük və kiçik hərflərdən demək olar ki, istifadə olunur. Çox simvol yoxdur, demək olar ki, maksimum 255 falan göstərilir. Maksimum bax, görürsünüz, 255-ə kimi gəlir. 255-dən olan heç nə yoxdur. Bu ASCII üçündür. Simvolda, yəni, biz müxtəlif simvollar əlavə edə bilərik. Number-dəki uşaqlar ədədlərdir. Məsəl üçün, biz ədədlərdə, məsələn, rəqəmləmə işləri eləyirik. Məsələn, rəqəmləmə işlərini birdən-mi başlayaq, A, B, C-də kimi geçsin, 1, 2, 3, 4, 5 Rum rəqəmi mi geçsin, yoxsa beləsinə içində dairələrlə mi geçsin, onu göstərir. Neçədən başlayırsınız, məsələn, nömrəmə? 3-dən başlayırsınızda OK düyməsini vururuq. Baxın, 3-ü burada göstərir. Aydın oldu. Belə bir şeydir. Uşaqlar, yəni nömrənin şeydidən maraqlı versiyalardır, belə desək. Hansı nömrəni istəyirsiniz, onu maraqlı formada təqdim edir. Uşaqlar, mən home-la insert-i izah elədim sizə. Bir dənə izah etmədiyim print hissəsidir. Bir də save əslində save. Uşaqlar, Ctrl-N, Ctrl-N yeni bir sənəd yaratmaq üçün istifadə olunur. Ctrl-N yeni bir sənəd yaradır, fikir versəz, vurdum mən də. Ctrl-O düyməsi hazır açılmış bir faylı, yəni hazır olan, kompüterdə olan, artıq mövcud olan faylı atmağa kömək edir, qovluqdan tapmağa kömək edir. Ctrl-O hərfi. Ctrl-S isə save düyməsidir. Uşaqlar, save düyməsi kompüterin yaddaşında saxlayır. Ctrl, Shift və S düyməsi
Deyirəm, Ctrl Alt S deyirəm. Desən F10, F12 deyirəm. Shift F10 idi, yox, deyirəm. Shift F12. Hə, F12. Uşaqlar, F12 isə Save As düyməsidir. Faylda vuranda Save As görsənir. Amma F12-yə də vuranda o da Save As menyusudur. Save As, yəni bilirsiniz də, fərqli yerdə eyni faylı saxlamaq da mövcuddur. Yəni, başqa bir yerə də daşıya bilərsiniz bu faylı. Eyni zamanda nüsxəsini çıxara bilərsiniz. Bilmədim, çıxdım buradan. Bir də uşaqlar Ctrl Ctrl P düyməsini deyim sizə. Ctrl yəni Ctrl Print düyməsidir. Misal uşaqlar buradan da düşə bilər. Ctrl P nə üçün istifadə olunur? Artıq printi danışıb, bununla da dərs yekunlaşdırıram bu arada. Ctrl P düyməsi çap etmək düyməsidir uşaqlar. Və çap edəndə nüsxənin sayına mütləq şəkildə fikir verin. Məsələn, belə bir nüsxə var. Ta ki, mənim sənədim 14 dənə səhifəsi var. 14 dənə səhifəsi var. Mən bura belə bir şey yazmışam. Neçə dənə səhifəsi çap olunar? Deyin görüm hələ. 3-14 yazmışdı. Onda 12 səhifə çap olunacaqdır. Aha. 12 səhifə əslində qaza 14-dən 3 çıxıb üstünə 1 gəlmək lazımdır. Çünki 3-dən başlayırıq. 14-ün özü də daxildir, düzdür. 14-dən 3 çıxanda 11, 12 səhifə eləyir. Amma mən yuxarıda nüsxənin sayını gör neçə yazmışam? 4, 12 vur 4, 48. Ay sağ ol. Aydın oldu. İndi mən əgər burada print on both sides eləsəydim, o zaman nə qədər olacaqdı? 1, 2, 2, böl 6, 6 vur 4, 24. Ay sağ ol. Deməli, biz necə eləyəcəyik? Mehriban başa düşüb, indi yenə Nicat və Fatimə üçün də izah edeyim. Onur yoxa çıxdı da, konkret bir diviz yoxa çıxdı. Deməli, 3-dən 14-ə qədər 12 dənə dedik vərəqdir. Amma hər iki vərəqdə olduğu üçün, yəni 12 vərəqin hamısı xərcləməyəcək. Yəni ki, 12-ni 2-2. Yəni bir vərəqdə 2 səhifə. Biri o yüz bu yüz çap eləyəcək. Ona görə də 12-ni bölürük 2-yə eləyir 6. 6-nı da vururuq 4-ə. Ta ki, mənim kompüterimdə indi bəs belə yazıram. Burada bir dənə belə yazıram. Bir dənə gözlə. Burada belə yazıram. İndi burada necə olacaq? Bir dənə deyin görüm. Bu arada bunu da deməkdir ki, bir vərəqdə, bir səhifədə, bir üzdə 2 dənə vərəq çap olunacaq. 2 dənə səhifə çap olunacaq bir səhifədə. Deməli, bir səhifəyə 4, bir vərəqə 4 səhifə. İndi 13-dürsə, onda 4 vur 3, 4 vur 4 də 16 götürək, 16. Dəqiqə, 12. Gəlin baxaq. Deməli, burada necədir? 15-dən əvvəlcə 3 çıxıram. Neçə eləyir? Deməli, 12 və üstünə 1 gələm, 13. 13 dənə vərəq çap olunmalıdır. Amma bizdə o üz büzdü olacaq və hər vərəqdə 2 səhifə var. Biz bilirik ki, bu 13 səhifənin ikisi bir üzdə, ikisi bir üzdə olanda, yəni ikisi də o bir tərəfində olanda eləyəcək bir vərəqdə 4 dənə səhifə. Düzdür? 4 səhifə çap olundu. 4 səhifə, bizdə də dedik ki, 4 olsa 8 dənə olacaq, çatmır. Yenə də 13 eləyəndə yenə 4 səhifə olacaq. Deməli, bir vərəqimiz də əlavə çap olunacaq, düzdür? Bir vərəqdə əlavə gələcək. Deməli, biz belə eləyəcəyik, 13-ü böləcəyik 4-ə. 13-ü böləndə 4-ə neçə dəfə düşür? 4 tam nə qədər? Hə? 13 də yox, 3 tam nə qədər? 3 tam nə qədər düşsə də, biz bilirik ki, 3 vərəq tamda olacaq.
Amma əlavə yer lazımdır. Çünki bir səhifəmiz çatmır da. Bir dənə bir səhifənin vərəqi çatmır. Ona görə də bir dənə onun üçün əlavə vərəq xərclənəcək. Olacaq 4 vərəq. 4 dənə vərəq xərcləyəcək və amma 4 dənə vərəq bu bir dənə nüsxə üçündür. Amma burada 3 dənə nüsxə var. Ona görə də 4-ü vuracaq 3-ə 12. Doğrudur Mehriban. Aydın oldu uşaqlar. Nicat və Fatimə başa düşdünüz izahlarımı? Bəli. Bu arada collated nə deməkdir onu da izah edeyim. Collated belə bir formada, adətən belə bir formada göstərilir. Məsələn, deyə bilər ki, belə göstərilsin. Deyilə bilər ki, məsələn, 14-cü nüsxə, 14-cü vərəq, bunu da işgəncə eləməyim, gəlin belə eləyək də. Deyə bilər ki, məsələn də, 8-ci vərəq neçənci səhifəni bildirir? 8-ci vərəq neçənci səhifədir? Bunu götürürəm hələlik. Əvvəlcə sadə qoyuram. Baxın, Ankalı 8-ci vərəq neçənci səhifədir? səhifədir? Bir çıxarır, sonra ikinci səhifəni çıxarır, 2. Məsələn, burada 3 dənədir də, 3 yazmayayım, bura tutaq ki, 4 yazıram. Deməli, 1-dən 4 dənə çıxacaq. Birinci səhifə 4 dənə çıxacaq. İkinci səhifədən 4 dənə çıxacaq. Üçüncü səhifədən də 4 dənə. İndi deyir ki, 10-cu vərəq neçənci səhifədir? 10-cu vərəq deyirsə, hərəsindən 3 dənə çıxalır, 4 dənə. 4 dənə də kopi 4 yazdı burada. 40 dənə olmayacaq. 10-cu vərəq neçənci səhifədir deyirəm. Baxın, qulaq asın mənə. Fatimə... 40 da. Yox, diqqətlə qulaq as, Fatimə. Mehriban'da yəqin internet problemi var, yəqin çıxdı. Nicat, sən buradasan, heç olmasa. Buradayım mən də. Əla. Deməli, burada bir... Necə? Hə, mənim səsim mənə qaldı. Deməli, burada 1 o deməkdir ki, ilk 4 səhifə, ilk 4 nüsxə birinci səhifəni bildirir. Sonraki 4 nüsxə ikinci səhifəni bildirir. Elədi neçə dənə? 8 dənə. İndi biz dedik 10-cu çapı soruşduq, düzdür? 8 dənəsini bildik. Deməli 9, 10, 11, 12-yə qədər də nədir? 3-cü vərəq olacaq. Deməli 3-cü səhifədə, amma 3-cü vərəq nədir? Bax 3-dən başlayıb da, çapı 3-dən başlayıb. 1-ci olacaq 3-cü vərəq, 2-ci olacaq 4-cü vərəq, 3-cü olacaq 5-ci vərəq. Deməli 10-cu vərəq 5-ci səhifədir. Aydın oldu? Mənə bu izahıma videoda bir də baxarsınız. Bir də başa sala bilərsiniz. Yaxşı. Bax, səhifənin çapı burada göstərilib. 3-dən 15-ə qədərdir, düzdür? Nüsxənin də sayı 4 dənədir. Burada da uncollated yazılıb. Deyirəm ki, 10-cu vərəq neçənci səhifədir? Baxırıq ki, bir səhifədə də bir vərəqdə bir səhifə çap olunur. O üzbüzlü də deyil, düzdür? Print one-sided o demək ki, o üzbüzlü deyil. Deməli, baxırıq, birinci çap olunan vərəq 3-cü səhifədən başlayır, düzdür? Uncollated o deməkdir ki, 4 dənə birinci üçü çıxaracaq. 4 dənə üçü çıxartdı mı? İndi 10-cu bizə vərəq lazımdır. 4 dənəsi getdi. Sonraki gəlir 4-cü səhifə, ondan da 4 dənə çıxaracaq. 8 dənə vərəq oldu, getdi. Sonra gəlir 5-ci vərəq. 5-ci səhifə, ondan da 4 dənə çıxarmalıdır. Və burada da hesablayanda ilk 8 dənəsi 3-dən 4-ə həsr olunmuşdu. Amma ondan sonra 5 gəlir də. Deməli, 5-ci səhifəni, daha 10-cu vərəq 5-ci səhifəni bildirir. Aydın oldu? Siz video bir də baxarsınız. Ola bilsin ki, ilk dəfə... Mən bu işdə baxmışdım. Aha. Bəs Nicat sən? Nicat başa düşdün?
Cadda da getdi internet deyəsən. Buradayım ben. Buradayım. Aha. Bu isə aydın oldu. Biraz diqqət edilməli məqamlarımız, bax bunlardır xüsusilə də. Bundan da düşə bilər sizə. Ona görə də mütləq şəkildə diqqət edin. Belə. Mənim artıq izahlarım bu qədərdir uşaqlar. Nəsə sualınız olsa, mütləq şəkildə verin. Yəni, sualınız varsa buyurun. Mənim yoxdur. Nicat. Buradayım. Sualınız yoxdur deyirəm. Hayır. Yoxdur. O zaman uşaqlar sağollaşırıq sizinlə. Sizə də bol uğurlar diləyirəm. Yaxşı oxuyun. 6.2 ilə 7.1-in sizdən testinin həllini birinci gün yoxlayacağam. Aydın oldu? Oldu. Sağ olun. Sağ ol.